Ümumiyyətlə, ən çətin anlarda özümüzü nə vaxt narahat hiss etsək də onlara pənah aparırıq. Günün hansı saatı olur olsun, həmişə dərdimizə dərman olmağa çalışırlar. Bəli, bugün ağ xalatlı peşə sahibi olan tibb işçilərinin peşə bayramıdır. Ölkəmizdə də bugün tibb xidmətlərinin keyfiyyəti necədir, hansı addımlara ehtiyac var, bütün bu məsələləri studiyamızın qonağı ilə müzakirə edəcəyik. Qonağımız təbibin departament rəhbəri Zamirə Ədilovadır. Xoş gəlmişsiniz Zamirə xanım. Sağ olun Zamirə xanım, xoş gəlmişsiniz. Belə peşə bayramımızda ilk olaraq təbrik edirik. Zamirə xanım, elə ilk olaraq az öncə gedən sujetlə bağlı müraciətinizi, daha doğrusu münasibətinizi bilmək istəyir. Regionlarda ümumiyyətlə vətəndaşların tibbi xidmətlərinin çıxışını yaxşılaşdırmaq üçün hansı addımlara ehtiyac var, ümumiyyətlə nələr edilib? Təşəkkür edirəm həm sual üçün, həm səmimi təbrikiniz üçün. Fürsətdən istifadə edib mən də çox milli tibb işçilərini təbib rəhbərliyi adından və şəxsən öz adımdan da təbrik edirəm. Həqiqətən də onların əməyi danılmazdır. Hər çətin məqamda biz insanların yanında olmağa çalışırlar. Ona görə də təşəkkür edirik, fəaliyyətində uğurlar arzuluyuruq. Qaldığı regionlarda tibbi xidmətin keyfiyyətinin və çeşidliyin artırılması məsələsinə bildiyiniz kimi yəqin ki, siz də kifayət qədər məlumatlısınız və media olaraq da intensiv olaraq yer ayırırsınız bu mövzulara. Davamlı işlər həyata keçirilir və uzun müddət ərzində yığılmış qalan məsələlər və problemlər var idi. Hazırda biz onların köklü formada aradan qaldırılmasına səy göstəririk. Bəli, regionlarda Bakıya nəzərən tibbi xidmətin digər sahələrdə olduğu kimi tibbi xidmətin də əlçatanlığı baxımından müəyyən ləngimələr və çətinliklər müşahidə olunmaqdadır. Biz bunun fərqindəyik. Həyata keçirdiyimiz layihələrdə, strateji hədəflər sırasında da regionda tibbi xidmətin əlçatanlığının, keyfiyyətinin və çeşidliyinin artırılması əsas yerlərdən birini tutur. Sizin qeyd etdiyiniz məsələni Ağdaş rayonu timsalında götürsə, bəli, orada tibb məntəqəsindən söhbət gedir. Rayonun hər hansı bir ucqar ərazisində yerləşən tibb məntəqəsinin təmirindən və belə deyək, əsaslı və estetik təmirindən söhbət gedə bilər. Bu baxımdan biz bunu rayon mərkəzi xəstəxanaları hesabına balanslaşdırmağa çalışırıq. Yəni bildiyiniz kimi bəzi rayonlar kifayət qədər, yəni areal olaraq da geniş sahəni əhatə etmirlər və biz anında tibbi xidməti təmin edə bilirik. Digər bir halda tibb məntəqələrinin, həkim məntəqələrinin yenidən qurulması ilə bağlı təbibin ilkin səhiyyə xidmətlərini əhatə edən bir layihəsi var. Hazırda o layihə istiqamətində Bərdə rayon mərkəzi xəstəxanasının nəzdində pilot layihənin icrasına başlanılıb. Yəni bu nə deməkdir? Adətən biz layihələri pilot şəkildə həyata keçiririk. Ən ehtiyac olan və belə deyim, regional baxımdan əhəmiyyətli ərazidə həyata keçiririk. Sınaqdan keçiririk. Bəli. Bir neçə rayonda əlbəttə elədir və biz artıq onun uğurlu nəticələrini görürük. İlkin sanitariya xidməti o deməkdir ki, xəstəlikdən öncə bizim vətəndaşlarımız ilkin xidməti, profilaktik xidməti almaq vərdişlərinə yiyələnsinlər. Yəni bunun üçün bizim xəstələnib tibb müəssisəsinə yerləşməyimizə ehtiyac yoxdur. Biz profilaktik olaraq ailə həkiminə, sahə həkiminə, tibb məntəqələrinə, ailə sağlamlıq mərkəzlərinə yaxınlaşa bilərik və xəstəliklərin erkən aşkarlanmasına nail ola bilərik. Bu layihənin yəni əsas belə deyim də hər kəsin başa düşəcəyi dildə mahiyyəti bundan ibarətdir. Eyni zamanda burada tibb məntəqələrinin, həkim məntəqələri, bunlar daha kiçik profilli və dar profilli məntəqələr hesab olunur mərkəzi rayon xəstəxanalarına nəzərən. Onların yenidən qurulması prosesi gedir. Bəli, biz beynəlxalq təşkilatlarla, humanitar təşkilatlarla da bu istiqamətdə geniş əməkdaşlıq edirik. Eyni zamanda təbibin, yəni belə deyim, tikinti və təmir üçün ayrılmış büdcəsindən də istifadə edərək onların yenidən qurulmasını reallaşdırırıq və o cümlədən də əsaslı yenidən tikilmə işləri də aidiyyatı üzrə Səhiyyə Nazirliyi tərəfindən reallaşdırılır. Belə başa düşdüm ki, yəni kompleks olaraq bu işlər davam etdirilir ki, yəni regionlarda vətəndaşlara tibbi xidmətlərlə çatanlığı xeyli artsın. Bəli, yəni fürsətdən istifadə edib bir məqamını qeyd edim. Təkcə burada ilkin tibbi xidmətlərdən söhbət getmir və yaxud təcili təxirəsalınmaz tibbi xidmətlərdən getmir. Yəni ilkin xidmət, ixtisaslı xidmət və təcili təxirəsalınmaz tibbi xidmət, biz bunu belə bölürük. İlkin formada yəni təcili və təxirəsalınmaz xidmətlərə müraciət sayı həddindən artıq çox olur. Məsələn, deyirlər təcili yardımı çağırdıq, ləngimələr oldu falan. Mən bir məqamda qeyd edim. Əsassız olurmu bu zənglər? Əsassız olanlar da var, daha çox deməzdim. Əsassız olanları da var. Ondan sonra profilli
təhsil üzrə olmayanlar da var. Təcili xidmət, yəni təcili xidmətdir. Burada ilkin xidmətlərdən söhbət. İxtisaslı xidmət üçün vətəndaşlar tibb müəssisələrinə müraciət etməlidirlər. Bəzi bölgələrimizdə elə bina var, hər şey var, ancaq kadr məsələsi çatışmır. Əslində, həkimlərin belə əzmli olmağın və yenidən işə atılmaq istəyin çox yüksək qiymətləndirir. Amma sadəcə bilirsiniz ki, hər sahə qaydalarla və qanunlarla tənzimlənir. 65 yaş üzəri, yəni pensiya yaş həddi hesab olunduğu üçün onların yenidən işə cəlb olunması prosesi qanuna ziddiyyət təşkil edə bilər. Amma digər bir halda həmin şəxslərin əgər xüsusi bir fəaliyyətləri, hər hansı belə deyim, təltifləri varsa və həmən fəaliyyət göstərdiyi məntəqədə və yaxud xəstəxanada o sahə üzrə ixtisaslı kadra ehtiyac varsa, bu zaman uzadılma prosesi baş tuta bilər. Hətta mən sizə paradoks da olsa bir layihəmiz haqqında danışmaq istəyirəm. Bakı şəhəri bilirsiniz ki, kifayət qədər qloballaşan və bütün xidmətlərin təmərküzləşdirildiyi, eyni zamanda çeşidliyin çox olduğu şəhərdir. Və burada fəaliyyət göstərən həm ilkin səhiyyə müəssisələrində, poliklinikalarda, həm tibb müəssisələrində 65 yaş üzəri şəxslərə, yəni söhbət həkimlərimizdən gedir. Biz təklif edirik ki, hər birimizin ata-baba yurdu, rayonlar hesab olunur. Siz gedib orada çalışa bilərsiniz. Yəni, bu da bir növ kadr çaşmasının aradan qaldırılmasına hesablanıb. Hətta bununla bağlı müəyyən nəticələr də əldə etmişik. Qaldı kadr çaşmazlığına. Kadr çaşmazlığı məsələsi əsasən dar ixtisasları biz ona deyirik. Yəni, ixtisaslı kadr çaşmazlığı. Bu pediatrik, radioloji, sonra terapevtik, cərrahi və ya digər istiqamətlərdə ola bilər. Burada daha gənc kadrların regionlara cəlb olunması üçün birgə təşviq edici tədbirlər və proqramlar həyata keçirilir. Qeyd edim ki, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi ilə birgə təbib tərəfindən həyata keçirilən proqram əsasında hətta xaricdə çalışan və təhsil alan mütəxəssislər Azərbaycana cəlb olunub. Artıq 100-ə qədər belə mütəxəssislər bizim nəinki Bakıda, Sumqayıtda, eləcə də rayon mərkəzi xəstəxanasında sahə üzrə ixtisaslı xidmətlər göstərirlər. Sizcə bu məqamlarda ümumiyyətlə bəs tibb işçilərinin əmək haqqı məsələsi də yəni gündəmə gəlir? Təbii ki, bununla bağlı sosial təminat olsun, istər iş şəraitinin yaxşılaşdırılması ilə bağlı hansı tədbirlər görülür? Bilirsiniz ki, səhiyyə segmentində belə deyək, iş qurum fəaliyyət göstərir və onların özünə məxsus səlahiyyətləri var. Səhiyyənin maliyyələşdirilməsi hazırda icbari tibbi sığorta sistemi əsasında formalaşdırılır. Tibb işçilərində əmək haqqlarının ödənilməsi qaydaları İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin təsdiq etdiyi qaydalara əsasən tənzimlənir. Yəni, bura daxildə onların vəzifə, tarif maaşları, eləcə də üzərinə gəlirik biz onların təcrübəsinə, ağır iş yükünə görə, eyni zamanda onların xidmət keyfiyyətinə görə əlavə bonuslar, eyni zamanda əmək məcəlləsində nəzərdə tutulan digər bonuslar və əlavələr ödənilməklə onların əmək, belə deyək də, sosial təminatı yaxşılaşdırılır və təmin edilir. Zəmrə xanım, bir məsələni də bildirmək istəyirəm. Yaxınlarda dövlət poliklinikalarında çalışan stomatoloqlar elə sizin quruma təbibə onlardan icazə haqqı tələblərindən narazılıqlarını ifadə etmişdilər. Bu prosesdə icazə məsələsi, icarə daha doğrusu məsələsi idi. Bu prosesdə hansı razılıq əldə olundu icarə ilə bağlı? İlk öncə mən qeyd edim hər kəs üçün, burada icarə haqqı məsələsindən söhbət getmirdim. Bugün də kifayət qədər sayda stomatoloq təbibin tabeliyində olan dövlət səhiyyə müəssisələrində fəaliyyət göstərirlər. Onlara iş şəraiti yaradılıb və eyni zamanda onlar hər bir şəraitlə də təmin olunurlar və əmək haqqı da əldə edilir. Digər bir məqamı qeyd etmək istəyirəm ki, yəqin ki, siz də məlumatlısınız ki, stomatoloji xidmətlər icbari tibbi sığorta zərfinə daxil deyil, xidmətlər zərfinə daxil deyil, yəni təminatda deyil. Bu baxımdan Təbibin Müşahidə Şurasının icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olmayan və ödənişli əsaslarla göstərilən xidmətlər siyahısı təsdiq olunub və onların vahid tarifləri var. O tariflərə əsasən stomatoloji bir çox xidmətlər, yəni bildiyimiz bütün növ xidmətlər xüsusi tariflərlə və siyahı ilə belə deyim əhatələnir. Bu çərçivədə stomatoloqlar rəsmi şəkildə ödənişlər, kassa ödənişləri həyata keçirməlidirlər. Bizim əslində addım atdığımız bu mərhələdə məqsədimiz
ondan ibarətdir ki, maliyyə şəffaflığını təmin edək və onların belə deyək, fəaliyyətinin monitorinqi həyata keçirilib, buna uyğun da zəruri qərarlar qəbul olunub. Biz onların diskussiya şəraitində bu məsələləri müzakirə etmişik. Hazırda da onların fəaliyyəti tərəfimizdən nəzərdən keçirilir. Aydındır. Çox sağ olun Zəmrə xanım, studiyamıza gəlib. Salam cavablarını bir daha sizə tibb işlərin peşə bayramı münasibətilə təbrik edirik. Çox sağ olun, təşəkkür.